Azərbaycan-Ermənistan sərhədində təxribatdan sonra Azərbaycan gəncləri küçələrə axışdı və səfərbərlik tələb etdilər, orduya dəstək olduqlarını bildirdilər. Lakin Milli Məclisin içərisində bir qrup şəxs təxribat yaratdı. Burada da 5-ci kolon günahkar çıxardılar hakimiyyət nümayəndələri tərəfindən. Kimdir bu 5-ci kolon? Doğrudur bəy, o deməli bir neçə gün bundan qabaq xalqın böyük izdihamlı bir aksiyası oldu və bu vətənpərvərlik nümayişi idi. İnsanlar, sadə insanlar, heç bir siyasi bağlılığı olmayan, heç bir qrup maraqları güdməyən adi vətəndaşlar, əsasən gənclər küçələrə çıxdılar və müharibə tələb elədilər, hərbi səfərbərlik tələb elədilər, ordu ilə və dövlətlə bir və birgə olduqlarını bəyan elədilər. Amma təəssüf ki, günün sonunda, həmin aksiyanın sonunda bir qrup təxribatçının təhriki və yönləndirilməsi ilə elə bir qrup təxribatçı da parlamentə hücum çəkdi, onun içində xırda da olsa dağıntılar törətdi və bütün o möhtəşəm aksiyaya kölgə salmış oldular. Yəni, bunu da indi ölkə başçısının özü də etiraf elədi ki, burada 5-ci kolon fəaliyyəti var və orada insanların böyük əksəriyyət vətənpərvərlik ruhundan hərəkət edirdilər. 5-ci kolonun kim və ya kimlərdən ibarət olduğunu tapmaq, gündəmə çıxartmaq, ortalığa çıxartmaq əslində bizim xüsusi xidmət orqanlarının işidir, hüquq-mühafizə orqanlarının işidir və mən ehtimal edirəm ki, onlarda bununla bağlı kifayət qədər məlumatlar var. Amma mənə belə gəlir ki, yəni bu hərəkətlərin və görülən işlərin 5-ci kolonla bağlanılan işlərin, addımların miqyasına baxanda mənə belə gəlir ki, bu 5-ci kolonun əsas özəyi, əsas beyni elə hakimiyyətin özünün içindədir. Yəni, bunu müxalifətdə axtarmaq və yaxud da mediyada axtarmaq doğru deyil. Ola bilər, mediyada da həmin o 5-ci kolonun qolları var, müxalifətin içində də ola bilsin ki, həmin şaxələnmənin qolları var. Amma bu 5-ci kolonun vətən, belə deyək, xəyanət birliyinin başı mərkəzində duran insanlar hakimiyyətin içində gizlənən bir qrup insanlardır. Hansı ki, bunu da müxtəlif adlar sadalanır, adlar çəkilir, nazirlər istifaya göndərilir və işarələr verilir. Bizim tərəfdən yox, yəni müxalifət tərəfindən yox, hakimiyyətin öz tərəfindən verilir. Yəni, bu baxımdan mən 5-ci kolonu hakimiyyətin içindəki bir qrupu hesab edirəm. Hansı ki, o qrup mənə belə gəlir ki, Azərbaycan iqtidarına məlumdur kimlikləri və kimdən ibarət olduqlar. Sadəcə olaraq hazırki məqamda ola bilsin ki, o 5-ci kolon o qədər yeriyib ki, dövlətin canına, onu birdən-birə söküb ata bilmirlər, gücləri çatmır. Güman eləyəm ki, zamanla buna müvəffəq olarlar. Ramiz Mehdiyev bunu göstərmək var mı? Təbii ki, burada Ramiz Mehdiyev ilə başda olmaqla əsas elə Ramiz Mehdiyev nəzərdə tutulur. Çünki 20 ildən artıq bir müddətdə icra aparatının rəhbəri olub və bütün demək olar ki, strukturlarda, güc strukturlarından tutmuş, icra strukturlarına qədər, təhsilə, səhiyyəyə qədər onun kadrlarından doludur və o kadrlarda ona sadiqlər. Çünki niyə? O onları gətirib və birdən-birə bu sistemi söküb atmaq, necə ki, Türkiyədə FETÖ-nü dövlətdən ayırmaq, o dövlətin canından söküb atmaq ağır bir proses oldu, ağırlı proses oldu, çətin proses oldu. Düşünürəm ki, Azərbaycanda da 5-ci kolonu, Azərbaycan dövlətçiliyinin canından, strateji mövqeylərdən söküb atmaq biraz ağrılı, acılı olacaq və bunun ağrısını, acısını, belə deyə, prosesin yüngülləşdirməyini istəyirsə hazır ki, iqtidarın bir çıxışı yolu var. İqtidar xalqınla və müxalifətinlə həmrəylikdə və birlikdə bunlarla bacara bilər. Əks təqdirdə həm 5-ci kolonu qarşısını alsa, həm xalqı qarşısını alsa, həm milli müxalifəti qarşısını alsa, bu iqtidar o 5-ci kolondan bacarmayacaq. Çünki birdən-birə 3-4 cəbhədə vuruşa bilməz bu iqtidar. Çünki iqtidarın təəssüf ki, hazırda xalq tərəfindən də o qədər böyük etimadı yoxdur. Siz Ermənistanın təxribat törətdiyi sərhəd istiqamətindən gəlirsiniz. Orada vəziyyət necədir? Və əhalinin bu istiqamətdə, yəni müharibə istiqamətində düşüncələri nədir? Bilirsiniz, orada əhval-ruhiyyət, ümumiyyətlə o regionda bu dəqiqə əhval-ruhiyyət çox yüksəkdir. Baxmayaraq ki, şəhidlərin böyük əksəriyyəti də o regiondan çıxıb, belə tək Aksavadan 4 şəhid var və 12 şəhidin səhv eləmirəmsə 6-7-si Qazaq Aksava Toz bölgəsindəndir. Buna baxmayaraq, oradakı sadə vətəndaşların, adi insanların, hətta şəhid ailələrinin əhval-ruhiyyəsi çox yüksək
yüksəkdir və vətən sağ olsun ideyası, fəlsəfəsi əsas aparıcı hissdir, fikirdir. Həmçinin də orada cəmləşmiş ordu hissələrimiz və ordu hissələrində xidmət göstərən əsgərlərimizin də əhval-ruhiyyəsi yüksəkdir. Məsələn, orada qətiyyən bir panika yoxdur, ay qaçaq, xilas olaq, gələcəklər işğal olunur, belə bir söhbət yoxdur. Adi vətəndaşlar belə hərbi hissələrin qarşısında, yəni əsasən tozdakı hərbi hissələrin qarşısında bir kütləvilik yaradırlar ki, biz də oraya yazın, biz də vuruşaq, biz də döyüşək və demək olar ki, tozda atılan topların səsi, yəni erməni tərəfindən atılan topların səsi həm tozda, həm Qazaxda, həm Akistavada çox aydın şəkildə eşidilir. Yəni döyüş saat neçədə başladı və neçədə bitdiyini insanlar o səsdən bilirlər. Amma heç kim də gündəlik həyat tərzini dəyişməyib, heç kim də hansısa xüsusi bir qorxuya, panikaya düşməyib, qaçmaq haqqında ümumiyyətlə heç kim düşünmür. Əksinə, Qarabağın qisasını almaq üçün bir fürsət görürlər bunu. Və belə deyək də, əgər əmir gələrsə, mən sizə əmin eləyirəm ki, o Azərbaycanın o bölgəsindəki ordusu, o bölgəsindəki xalqı, o hücum gələn tərəfi bir gün ərzində Ermənistanı oradan yerlə yeksan eləyər və lazımı belə deyək də, yüksəklikləri və yaxud da postlarımı tutar. Hazırda vaxtıdır mı? Yəni, bizim üçün bu müharibənin vaxtı çoxdan çatıb. Biz belə düşünürük ki, artıq Azərbaycan iqtidarı yubanır. Çünki Qarabağın işğalına bu qədər dözmək olmaz. Artıq 20 ildir, 30 ilə yaxındır ki, Qarabağ və ətraf rayonlar işğal altındadır və heç bir suveren dövlət, heç bir müstəqil dövlət bu işğal faktına bu qədər səbir etməzdi, dözməzdi. İndi Azərbaycan iqtidarı bu günə qədər lazımı gözlədilər, ya nə bilim, müxtəlif məsələlərə başlarını qatışdırdılar, insanların diqqətini başqa məsələlərə yönləndirdilər və artıq məncə bu limit tükənib. Yəni, Azərbaycan artıq, Azərbaycan vətəndaşı, Azərbaycan xalqı artıq öz torpaqlarını tam azad, müstəqil və işğaldan təmizlənmiş, işğaldan azad olmuş şəkildə görmək istəyir. Bunun üçün də öz üzərinə düşəni və dövlətin üzərinə düşəni etməyə hazırdır. Yəni, öz üzərinə düşən nədir? Gedəcək, döyüşəcək, vuruşacaq, qan tökəcək və yaxud da qan axıdacaq, şəhid olacaq. Buna belə insanlarımız hazırdır. Sadəcə olaraq siyasi iradə lazımdır. İqtidarda siyasi iradə nümayiş elətdirib, hücum əmri, döyüş əmri verməlidir. Bunun üçün də yenə qeyd edirəm, düşünürəm ki, hakimiyyət özünü hazır bilmir. Niyə? Çünki hakimiyyət daxildən arxain deyil. Yəni, hakimiyyət özünün xalq arasında olan nüfuzunun nə qədər zəif olduğunu hesablayaraq, belə bir müharibə başlayarsa, nəticədə hakimiyyətlərini belə itirə biləcəklərindən ehtiyat eləyərək düşünürəm ki, bu addım atmır. Amma mən, məsələn, öz partiyamız adından deyə bilərəm ki, əgər Azərbaycan iqtidarı müharibəyə başlayarsa, həmin müharibə müddətində və müharibədən sonraki müddətdə bilirsiniz də müharibənin lap qalib də olsan, bəlli iqtisadi, sosial nəticələri olur ağır. Yəni, hətta müharibədən sonra biz bu hökumətə, bu iqtidara qalib gələcəkləri təqdirdə şans verməyə və onların iqtidarının davam elətdirilməsinə şans verməyin tərəfdarıyam. Tək torpaqlarımız azad olsun, tək Qarabağ azad olsun və Qarabağı azad eləyən istənilən bir siyasi figura milli qəhrəman adı verilməsini, yəni ona xüsusi imtiyazlar verilməsini də tərəfdarı. Bizim üçün əsas vətənin torpağıdır. Yəni, siyasət ikinci mərhələdə gəlir.